Beynəlxalq münasibətlər üzrə ekspert Süren Sərkisyan Novosti Armeniya kanalının xüsusi rəy proqramında Amerikanın Rusiyanın bu regionda təsirini azaltmaq və Baltikyanı ölkələrdəki vəziyyətə oxşar bir vəziyyət yaratmaq üçün Cənubi Qafqazda münaqişələrin həllində maraqlı olduğunu deyib. Sərkisyan bildirib ki, hələ 1991-ci ildən Amerikanın regiondakı maraqları bir məqsəd ətrafında cəmlənib. Rusiyanın regiondakı təsirini balanslaşdırmaq maksimum plan isə Rusiyanın regionundan tamamilə çıxarılmasıdır. Ekspertə görə qondarma Arsağın statusu məsələsi təkcə Ermənistan və Azərbaycanı deyil, həm də Amerika və Rusiyanı narahat edir. Amerika tərəfində belə bir fikir var ki, nə qədər Qarabağ münaqişəsi var, Ermənistan-Türkiyə münasibətləri nizamlanmayıb, Rusiyanın təsiri qalacaq. Amerika bizim regionda Baltikyanı ölkələrdə olduğu kimi bir vəziyyət görmək istəyir. Yəni, bu üç dövlətin öz aralarında münaqişə olmasın və onların ümumi qərb yönümlü xarici siyasi baxışları olsun. Erməni ekspert hesab edir ki, bu məqsədlə Amerika 90-cı illərdən bəri regiondakı münaqişələri həll etməyə çalışır. Hər dəfə də Ermənistan, Türkiyə və ya Qarabağ münaqişəsinin həlli ehtimalı olanda Amerika fəallaşır və bu cür fəaliyyətin səbəbləri ilə bağlı suallar yaradır. Əgər Ermənistan-Türkiyə münasibətləri nizamlanarsa, Ermənistan-Türkiyə sərhədində yerləşən Rusiya hərbi birləşmələrinin burada nə işi var? Qarabağ münaqişəsi həll olunarsa, sülh məramlarının orada nə işi var deyə Süren Sərkisyan bildirib. Sərkisyan Amerikanın münaqişənin necə həll olunacağına əhəmiyyət vermədiyinə də diqqət çəkib. Sadə, onlar üçün münaqişənin özünün həlli vacibdir ki, regionda Rusiyanın təsir zonası olmasın. Onlar üçün bu fundamentaldır. Bu məqsədə çatmaq üçün yol yox, münaqişənin həlli vacibdir. Lakin onlar münaqişənin zəif tərəfini hesabına həll ediləcəyini də yaxşı başa düşürlər. Satın sonu.